Ana boyub gedirsən. Qaçanda ceyran kimi görsənirsən. Bəs səhərdən deyin də fak. Görsən necə susmuşdum. Məhəllədə mən böyümüşəm. Simuzərim, Aycan gəl bəri. Xoş xəbəri. Allah nizamiyə rəhmət etsin. Aycan gəl bəri. İncə biyo, Aycan gəl bəri. Nizami Rəmzi olub da. Bəlkə Əliyağa Vahid. Niyə? Niyə başı bağladı? Niyə başı? Bu ölkədə. Qəzəlxan. Bu ölkədə. Qəzəlxan filmində. Şahmat Ələkbərov. Bir dəqiq. İlham Əxan. Allah rəhmət eləsin Şahmat Ələkbərov. 1991-ci ildə Qəzəlxan filmini çəkdi. Onda Əliyağa Vahid. Nə dedi? Nə dedi? Hansı qəzəli dedi? Biz kimik? Məclis onun məclisidir. Şadlıq olsun. Kişinin məclisidir. Deyiblər. Olublar. Bunlar yaşayıblar da. İndi cavanlar gəlir. Cavanlar da deyir. Son üçün deyir ki, meyxan sənəti var olub olacaq. Elçin bəy, yaşayacaq. Bədbəxtçilik bilirsiniz nədədir? Bədbəxtçilik ondadır ki, Bakı...